bu necə gözəlsən sən. Bu nə gözəllikdir, maşallah deyək. Uşaqları görəndə maşallah deyin mütləq. Gözlərin yaşıllığına bax, deyirsən Xoşqədəm xalasının uşağıdır. Deyirsən Ardanın arının qardaşıdır. Adın nədir? Hə? Özcan. Nə? Özcan. Özcan. Ad da türk adı, belə dəyişət. Özcan, neçə yaşın var oğlum? 5. 5 yaşın var. Sənə qurban olsun Xoşqədəm xala. Məni tanıdın mı oğlum? Hə. Oy, seni yerim mən. Nədir adın qızım? Xədicə. Oy, Xədicəm mənim. Gözəl Xədicəm. Neçə yaşın var? Mənim 8. 8 yaşın var. Neçə yaşın var? Göstər əlindən. 3. 3 yaşın var. Adın nədir? Dəniz. Nə? Dəniz. Dəniz. Ezgi hanım, sanki danışmasında bir şey var, deyil mi? Uşaq çox ciddi travmalar yaşayır. İçinə kapanıb. Psixoloji problemləri var. Ona görə mən nömrə 1 psixologiya mərkəzi, sizin kimi bizim dəyərli türk psixoloqlarımız var nömrə 1-də. Mən bu çocuğu lütfən bir baxın. Bu uşaqları nə üçün? Bircə dəqiqə Vüsal bəy, mənə bir dəqiqəlik vaxt alın. Nədir? Atıb gedibmiyin? Getdi də, bilmirəm. Bir şey dəfədən oldu. İndi gəlmisiniz ki? Gücüm çatmır, baxa bilmirəm. Uşaq evinə vermək istəyir. Məcbur. Darıtmayacaqsınız. Mən həmişə də qoymaq istəmirəm ki. Dayağı qalxıncarım. Heç kimim yox, köməyim yox. Neçə yaşınız var? 30 yaşınız var. O qadın ki var ha, evdən qaçıb. Adı soyadı nədir onun? Hal-hazırda mənim soyadımdadır. Abdullayeva Günel Fikrət qızı. Füzuli rayonu Alxanlı kəndi. Abdullayeva Günel Fikrət qızı. Abdullayeva Günel Fikrət qızı. Füzuli rayonu Alxanlı kəndindən. Amma sabunçu da yaşayıblar. Yaxşı, bu bəlkə siz elə yalan danışırsınız, gətirib uşağı bura, o qədər olubdur ki. Mən inanmıram ki, ana uşağını atsın. Atmasaydı uşaqlarının yanında olardı. Bəlkə siz ona nəsə əziyyət vermişsiniz, mən demirəm, heç bir ana uşağı atmamalıdır, heç bir qaldı. Amma bəlkə nəsə bir əziyyət vermişsən, məcbur qaçıb. Qohumları var, anası var, bacısı var, qardaşı var. Onlar da soraq vermişsiniz, haradadan qız? Problem məndə olsaydı xanım qaçmağa, ən azından anasının yanına gedərdi və ya atasının. Nə anası qaldığı yeri bilir, nə atası. Bəlkə başına bir iş gəlib. Niyə elə düşünürsünüz ki, xeyr, qaçıb? Demək nəsə bilirsiniz. Bu gün telefonda axırıncı danışığım oldu. Dedim ki, mən baxa bilmirəm uşaqlara. Gəl. Nömrəsini verə bilərsiniz uşaqların yanında əməkdaşlar. Verə bilərəm. Qayıtdı uşağa nömrəni... telefonda bir kəlmə söz dedi. Dedi, mənə sənin kimi uşaq lazımdır. Bir saniyə, bir saniyə. Bir daha çıx nömrəni ver. Telefonu hanım. Samir, Firuzə götürsün telefonu, Şahin, gətirsin bura, aşağıdadır, gətirsin, hə, mikrofonu götür. Neçə ildir o həyat yoldaşından yaşayırsın? 2012-dən bəri. Bu 2012-dən sonra, bu heç evdən qaçıb? Bəli. On, qaçıb birinci sonra qayıdıb? Qaçıb, o kirayə qaldığımız yerdə uşaqları qoyub gedib, bir aydan sonra yalvar yaxar eləmişəm, gətirmişəm ki, uşaqlara görə təzdən yenə də. Həminki variant. Axırıncı dəfə də bu ayın 12-si yəni, gətirdim. Bəlkə psixoloji problemi var, o boyda nömrə 1 psixologiya mərkəzi var, o boyda Türkiyənin ən məşhur türk psixologların gətirmişi ora. Göndərim Elanur xanımın yanına və ya sizin yanınıza Ezgi xanım. Bir baxasınız, bakalım, görün bu qadında nə problem var? Bir problemi var mı onun? Mən yalan nə deyim sizə? Ay qardaş, yalan siz deyəndə yakamışsın. Sənin həyat yoldaşın. Mən sadəcə, necə deyim, söz deyirəm, oturub danışmaq istəyirəm, başını vurmağa, sən nə bilim, belə deyil, belədir, başlayır, ancaq ağzımdan vurur da, qoymaq imkan verir. Yaxşı, bunun ata-anası var mı? Atası, anası da var. Onlar ki, nə deyir, yəni, bilirlərmi ki, nəvələrini, 3 nəvəsini atıb bu qadın qaçır? Bəli, dünənlər anasının yanında olmuşam. Nə dedi? Telefonla danışdım, dedim ki, gətirin uşaqlı, heç olmasa verin, baxın. Qayıtdı ki, yox. Bizə lazım deyil. Bizə lazım deyil, batsın. Dedim mi ki, sığınacağa uşaq evinə qoymaq istəyirəm? Nə dedi? Çünki
Heç bir şey demediler. Dediler ki, özünüz bilen məsləhətdir.